Mən sənətə yaşayıb yaratmaq həvəsi ilə bütün riyakarlıq və xainlikdən xəbərsiz, xalqını sevən və sənətdə öz sözünü deməyə çalışan bir nisə kimi gəlmişəm. Çoxuna insanlar sirdaş olarkən mənə sirdaş olur dörd soyuq divar. Sinəmə yığılıb dərdlər dolarkən siqaret tüstüsü hər şeyi qovar. Çoxuna insanlar sirdaş olarkən mənə sirdaş olur dörd soyuq divar. Sinəmə yığılıb dərdlər dolarkən sigaret tüstüsü hər şeyi qovar. Ey soyuq divarlar, ey uçan tüstü, siz mənə təsəllisiz dayaq oldunuz. Doğmalar səbəbsiz mənimlə küstü, siz məni yaşatdınız, elədiniz oldunuz. Siz mənə təsəllisiz dayaq oldunuz. Doğmalar səbəbsiz mənimlə küstü, siz məni yaşatdınız, eylədiniz çətin anımda, çətin günümdə daşa sığal çəkdim, tüstünü öpdüm. Mənə kim vəfalı olub deyəndə boylanıb yanımda tək sizi gördüm. Ən çətin anımda, çətin günümdə daşa sığal çəkdim, tüstünü öpdüm. Mənə kim vəfalı olub deyəndə boylanıb yanımda tək sizi gördüm. Ey soyuq divarlar, ey uçan tüstü, siz mənə təsəllisiz dayaq oldunuz. Doğmalar səbəbsiz mənimlə küstü, siz məni yaşatdınız, eylədiniz oldunuz. Ey soyuq divarlar, ey uçan tüstü, siz mənə təsəlli, siz dayaq oldunuz. Doğmalar səbəbsiz mənimlə küstü, siz məni yaşatdınız, eylədiniz. Mənim ürəyim sevgi ilə doludur. Mən övladım, bütün yaşlılara hörməti olan bir övlad. Mən bacıyam, hər kəsi bacı qardaş kimi sevməyə gücüm var. Layiq olduğumdan məhrum olsam da belə mən qadınam. Ana deyiləm, ancaq dünyanın bütün körpələrini sevə biləcək məhəbbətim var mənim. Mən xoşbaxtam, xoşbaxtam ki, sizləri sevdiyim qədər sizlər də məni sevirsiniz. Lakin bugün Azərbaycan qadınına utanc ola biləcək siqaret və dörd divar mənim yeganə dostlarımdır. Mən bunu etiraf edəndə çoxları mənə təəccüb və ikrah hissi ilə baxdı. Ancaq heç kim sual vermədi ki, axı niyə?